Elm və Təhsil Nazirliyi məktəblilər üçün yeni geyim formalarını alması ilə bağlı valideynlərin narazılığına münasibət bildirib. Nazirlikdən reportun sorğusuna cavab olaraq qeyd olunub ki, yeni tədris ilinin sonuna dək formaların dəyişdirilməsi məcburi deyil. Bildirilib ki, hazırki geyim formaları 2022-2023-cü tədris ilinin sonuna dək istifadə edilə bilər. Bu, Nazirlər Kabinetinin 17 mart 2022-ci il tarixli 96 nömrəli qərarında da yer alıb. Xatırladakı sosial şəbəkələrdə bəzi məktəblərdə yeni geyim forması məcburiliyi barədə məlumatlar yayılıb.